Salam dəyərli izləyicilər. Biz bu videoda Kainat Tədris Mərkəzinin 11 dekabr tarixində keçirmiş olduğu blok fənləri üzrə sınaq imtahanının suallarına baxacağıq. Başlayaq birinci sualdan. ABCD düzbucaqlısının sahəsini ifadə edən çoxhədliyi vuruqlara ayırın. Baxın, düzbucaqlının sahəsini tapmaq üçün onu təşkil edən bir hədlərin cəmini tapmalıyıq. AB + b kvadratı üstəgəlinin ac üstəgəlinin bc Burda ne niyəyirəm ortaq çıxardaram 2 2 qruplaşdıraram Hər ikisindən b-ni çıxartdım yerdə qaldı a üstəgəlinin b-yə Hər ikisindən c-ni çıxartdım yerdə qaldı a üstəgəlinin b-yə Ortaq vuruq hər ikisində a üstəgəl b olduğundan digərində olacaq b üstəgəlinin c ortaq olmayanları da digər mötərizədə qruplaşdırdım. E və biz buna fruklara ayırma deyirik. Deməli, hansı variant uyğun gələcək? C variantı. Keçirik növbəti suala. Verilmiş şəkildə DAK 48 dərəcədir. Gördüyümüz kimi bizə çəvrə verilib. Bu çəvrəni 2 dənə kəsən kəsib. DAK bucağı DAK 48 dərəcədir. DMK bu qövsdən gedir söhbət BNC-yə. Bu qövsə nisbəti 11:3-dür. Bu 11x olsun, bu olsun nə qədər 3x. Və bizə deyir ki, BNC qövslünün dərəcə ölçüsünü tapın. Ümumiyyətlə kəsənlər arasındakı bucağın belə bir xassəsi var. Əgər çevrə iki dənə kəsənlə kəsilibsə, Həmin kəsənlər arasındakı bucaq arada qalan o kəsənlərin arasına qalan böyük qövs məsələn olsun M qövsü və kiçik qövs. Bunların fərqinin yarısına bərabərdir. Və mən də burada yazacam ki 48 dərəcə bərabərdir 11x - 3x bölünsün 2-yə. Burdan da 11x - 3x çıxanda 8x = 96-ya x da bərabərdir e, 8-ə böləndə 12. Hı -hı. Və məndən bnc qövslünü, yəni 3x-i istirir. Burda da düzgün cavab olacaq yenə də C variant. 3-cü sual <coughs> Ata ilə oğlunun yaşlarının nisbəti 7-nin 3-dür. Ana ilə oğlunun yaşları nisbəti 2-nin 1-ədir. Ana ilə dadırsa. Ata ilə ananın yaşları cəmi 78 olarsa, oğlun neçə yaşı var? Bunun üçün neynəyəcəm? Ata bölünsün oğul. Bunların yaşları nisbəti nə qədərdir? 7-nin 3-ə. Yanlarına bir dənə k yazıram. 7k 3k. Çünki bir k ədədinə tutaq ki, ixtisar gedib. Ana ilə oğul. Ana bölünsün oğul. Bərabərdir 2-nin 1-ə. İndi baxın uşaqlar. Ata 7k-dır, oğul 3k-dır. Gətirirəm oğula, həmin o 3k-nı yazsam, ana avtomatik 2 dəfə böy olmalıdır oğlundan. Bu isə olacaq 6k. Mən artıq həm ananı, həm də atanı k ilə ifadə etdim, hamsını da durs. Ata ilə ananın cəmi 78-dir yaşları cəmi. Ananın yaşı 7k, atanın yaşı əksinə dedim. Atanın yaşı 7k, ananın yaşı isə 6k-dır və bunların yaşları cəmi 78-dir. 13k = 78-ə k olacaq nə qədər? 6. Və bizdən deyir ki, istəyir ki, oğlun neçə yaşı var. Oğlunun yaşı 3k olduğundan 3-ü vuracağam 6-ya, 18. -dir. Deməli oğlun 18 yaşı var. Düzgün cavab A variantı. Keçə növbəti suala. Daxili bucağı xarici bucağından 4 dəfə böyük olan çoxbucaqlının tərəflərinin sayını tapın. Ümumiyyətlə daxili bucaqla xarici bucağın cəmi həmişə 180 dərəcədir. Əgər mənə deyilsə ki, daxili bucaq xarici bucaqdan 4 dəfə böyükdür. Onda mən Xarici bucağa alfa desəm, daxili bucağının 4 dəfə bərabər olacaq. Bu da bərabər neçəyə 180-ə. Buradan da alaram 5 alfa = 180-ə, alfa eləcək 36 dərəcə. Deməli, xarici bucaq nə qədərdir? 36 dərəcədir. Biz də bilirik ki, çoxbucaqlının tərəflərinin sayını tapmaq üçün onu 360 böl N düsturu ilə tapırıq. Bu da bərabərdir 36-ya. Çünki bir dənə xarici bucağımız 36-dır. Çünki düzgün çoxbucaqlı idi burada. Eee, dün olan çoxbucaqlının tərəflərinin sayını tapın. Burada düzgün sözü qeyd edilməli idi. Deməli, elimiz bərabərdir 360-ı bölürəm 36, bu da bərabərdir 10. Deməli, çoxbucaqlının 10 tərəfi var. Çünki düzgün sözü olmadıqda biz burada rahatlıqla bunu buna bölüb tərəfini tapa bilmərik. Bəlkə o birlər fərqlidir. Digər qayda, digər tapşırığa keçirik. K-nın hansı qiymətində tənliklər sisteminin həlli yoxdur? Belə bir qaydamız var ki, tənliklər sisteminin nə zaman həlli var? Gəlin o qaydanı yadımıza salaq. a1x bir məçhulü tənliklərdə bir məçhulü tənliklər e, səhvdir. Tənliklər sistemi mövzusunda tənliklərin araşdırılması ikinci mövzuda öyrənilir. Bunun testləri B1x B1y = C1-ə A2x + B2y = C2. -ə. İndi bizim belə bir qaydamız var ki, A1-in A2-yə nisbəti əgər fərqlidirsə, B1-in B2-yə nisbətinə onda deyirik ki, tənliklər sistemi Yeganə həlli var. Yox əgər A1-in nisbəti A2-yə bərabərdirsə, B1-in nisbəti B2-yə, fərqlidirsə C1-in C2-yə nisbətini o deyirik ki, həlli yoxdur. Hamısının nisbəti bərabər olanda biz ona deyirik sonsuz sayda həlli var. İndi gəlin burda yazaq ki, tənliklər sisteminin nə zaman həlli yoxdur? Gəlin onu tapaq. Bu münasibət üçün mən götürürəm k-1-i bölürəm 5-ə. Bərabərdir 7-ni bölürəm k+1-ə, bərabər deyil 7-ni böl 4-ü bölürəm k-2-yə. Baxın, bu qaydanı tədqiq elədik, ikinci qaydanı. A1-in A2-nin nisbəti bərabər olsun B1-in B2-yə x-in qarşısında duran a adı mənim üçün, y-nin qarşısında duran da isə b-dir. Ona görə bunların nisbətini fərqli götürdüm c-lərin nisbətinə. Gəlin bunu həll eləyək. Çarpaz vuraram. k - 1 vurulsun k + 1 = 35-ə. Sonra k kvadratı = -1-i sağ tərəfə keçirdəndə 36-ya. k də bərabərdir müsbət -6-ya. Ə, e, digər nə? Və bizə nə istəyir? Deyir ki, k-nın hansı qiymətində tənliklər sisteminin həlli yoxdur. İndi digər halda bunlar isə fərqli olmalıdır. Gəlin yoxlayaq. K-ya 6 yazıram. Görək doğrudamı fərqlidir. K-ya gətirib 6 yazacağam. 6 yazanda nə alacağam? 5-də əvvəlcə k-ya 6 yazıram. 6 yazanda 5də 5 beş eləyəcək, düzdür? 1-ə bərabərdir. 6 yazanda 7də 7 bu da 1 olacaq. 1 bərabərdir 1. 6 altı yazanda 6-dan 2 çıxanda neçə eləyəcək? 4. Dörd. 4 Dörd, dördə böləndə bu da bərabərdir 1. Deməli k-ya 6 yaza bilmərik. Niyə? Çünki 6 yazanda sonsuz sayda həll yaranır. Hamısı bir-birinə bərabər. Ona görə k-nın mənfi 6 halını götürürük. Burda da düzgün cavab olacaq. D variantı. Keçdik 6-cı suala, maraqlı sualdır. E, kəsişmə, birləşmə, fərq və A-B, B-A. Çoxluqların alt çoxluqlarının sayı uyğun olaraq 64, 32 və 8 olarsa, A və B çoxluqlarının birləşməsinin elementlərinin sayını tapın. Gəlin əvvəlcə A-nın Kəsişməsinin, ayın B-nin kəsişməsinin elementlərinin sayını tapaq. Əgər bizə deyilsə ki, e, alt çoxluqlarının sayı. Ümumi alt çoxluqların sayı 2 üssü n düsturu ilə tapılır və əgər uyğun olaraq e, kəsişmənin 64 dənə elementi varsa, də alt çoxluğu varsa. 2 üssü n bərabərdir 64, n deməli 6 imiş. Deməli, kəsişmənin 6 dənə elementi var. Sonra NA-B-nin elementlərini sayını tapıram. 2^n = uyğun olaraq 32 verilib. n olacaq 5. NB-A-nın elementlərini sayını tapaq. 2^n = 8-ə n də bərabərdir 3-ə. Deməli, birləşmənin elementlərinin sayı 6, 5 və 3. E, bunların cəmi bizə birləşmənin elementlərinin sayını verir. Niyə? Çünki mən bilirəm ki, birləşmənin elementlərinin sayı bərabərdir kəsişmənin elementlərinin sayı + (A - B)nin elementlərinin sayı + (B - A)nın elementlərinin sayı. Və bunların da cəmi bizə 14 verəcək. 5, 6, 3, 11, 14. Cavab E variantı. Kitschdə 7-ci suala. Bu yaxşı görünmürdü, mən bunu yenidən yazmışam. İndi baxaq. Və bizə belə bir nə verilib, ifadə verilib. Nə istəyir? A-B-ni tapın. Gəlin sağdakı ifadəni ortaq məxrəcə gətirək və bunları bərabərləşdirək. Ortaq məxrəc x-1-nə x+3-dür. 1-ciyə nə çatışmır? x- / 3. Bunun məxrəci ilə nə çatışmır? x-1. Bir. Hər birini vuracağam. A x-ı vurursuz x/3-ə. B-ni vurursuz x-1-ə. Bərabər eləyirsiz soldakı ifadəyə. İndi gəl bunu, nə niyə? sadələşdirək. Soldakı ifadə ilə yenə də işimiz yoxdur. Sağdakı ifadəni sadələşdirirəm. ax içəriyə vuranda alınır ax-ın kvadratı + 3ax = bx - b. Aşağıda da içəriyə vursaq x kvadrat + 2x - 3 alacaqsınız. Bu da qalsın yerində. Görürsüz, məxrəclər eynidir, bunları atdıq. Yerdə qaldı a'mız. Baxın, bunu sadələşdirək. ax kvadratımız nəyə bərabərdir? 2x kvadrat. Bu uyğunlar bərabərdir. A deməli 2-dir və təkcə mənfi b-nin 4-üsü. B-miz də neçədir? 4-dür. A'mız 2, B'miz də 4-dür. Və bizdən a-b-ni istəyir, yəni a-dan b-ni çıxanda onsuz da cavab -2 eləyir, modulca eləyəcək müsbət 2. Bu da y variantını verir. Keçək 8-ci suala. E, verilmiş bərabərliyi ödəyərsə 2a e, + b-nin ifadəsinin qiymətini tapın. Baxın x³ - b³. Gəl bunu sadələşdirək. Hə, burada əslində A-nın və B-nin qiymətləri bilinmir. Biz uyğun olaraq bunları tapa bilərik. Əgər x³ x-a bərabərdirsə, B³ isə B-yə bərab 3-ə bərabər. Deməli B burada 3-dür əslində. Kublara atanda x-3 qaldı. Burada isə B-nin kvadratı olmalıydı. Yəni A-nın qiyməti 3-ün kvadratıdır, 9. Bizə də deyir ki, 2A işte + B-ni tapın. Yəni 2-ni aya vuranda 18 üzərlə 3 gələndə 21. Düzgün cavab B variantı. Cəmi 30 olan iki ədədin həndəsi ortası ədədi ortasının 3 vahid kiçikdir. 2 dənə ədəddir. Bunların cəminə qədərdi 30dur. Bu ədədlərin həndəsi ortası ədədi ortasından 3 e, vahid kiçikdirsə və ki A və B ədədləridir bunlar. Bunların cəmi neçəyə bərabərdir? 30-a. Ədədi ortasını gəlin tapaq. Ədədi ortası nə bərabər olacaq? Ədədləri toplayıb böləcək 2-yə. 30-u 2-yə böləndə cavab eləyəcək nə qədər? 15. Deməli həm ədədlərinin elə ədəd ortası 15. -dir. İndi bizə deyir ki, həmin ədədlərin həndəsi ortası, həndəsi orta deyəndə ədədlərin hasilindən kök alırıq və neçə dənə ədədsə o qədər dərəcədən kök alırıq. Say qədər kök alırıq. Bərabərdir. Bizə deyir ki, həndəsi orta ədədi ortadan 3 vahid kiçikdir. Həndəsi orta 3 vahid kiçikdir. Nədən ədədin ortadan. 15-dən 3 çıxıram, yazıram bura 12. Buradan da kökü atanda AB hasilini alıram 144. Deməli bu ədədlərin hasililə 144 imiş. Bizdən isə hasilini istəyir. Keçirik digər tapşırığa. Verilmiş tənliyin həqiqi köklərindən biri təsadüfən seçilir. Seçilən kökün natural ədəd olması ehtimalını tapın. Gəlin əvvəlcə bunu sadələşdirək. 1-ci burada olacaq. x - 3 x = 2. x - 4 x² = 4x + 16. Buradan da alıram x - 6 x = 6-ya. Bərabər nəyə? 0-a. Bizə deyir ki, tənliyin köklərindən bir. Tənlinin neçə kökü var? Həqiqi köklərindən söhbət gedir. 1 2 3 4, 5. Gəlin hələlik x = 3-ə, x = -2-yə, x = 4-ə. Burada da əslində köklər var, sadəcə bu köklər həqiqi köklər deyil. Kompleks köklərdir. Sonra bunun kökləri = 6-ya, bu da = -6-ya. Bizə deyir ki, köklərindən biri təsadüfən seçilir. Hansı köklərdir? Deyir, həmin ki seçilən kökün natural ədədlər olması. Bu, bu və bu. 3 dənə natural var, 5 dənə də kökümüz var. Ehtimal olacaq 5/3. Yəni bütün kökləri məxrəcdə yazırıq. 5 dənədən 3-ü seçilsə bizim üçün əlverişli hal olar. Keçdik. Burada da cavab olacaq C variantı. Tər tərəflərinin uzunluğu bu olan düzbucaqlının sahəsini tapın. Düzbucaqlının sahəsi onun eni ilə uzunluğunun hasilidir. 2 kökdə 6 - 1 vurulsun 2 kökdə 6 üsgənilsin 1-ə. Bu da bərabərdir birinciyin kvadratı - ikinciyin kvadratı. Müxtəzə vurma düsturudur. Bu da bərabərdir. Bunun kvadratı nə qədər olacaq? 2-ni salaram kökün altına 4, 2-nin kvadratı. 4-ü da vurdum 6-ya. 24 kökdən azad olundu. 24 - 1-ə. Bu da elədir. 23-ə. Cavab A variantı. Sonra kvadratın sahəsi 72 olarsa, bu kvadratın xaricinə çəkilmiş çevrənin radiusunu tapın. Kvadratın sahəsi a kvadratı düsturu ilə tapılır, bu da bərabərdir 72-yə. a da bərabərdir e, 72 6 kök 2 deməkdir. Bizə deyir ki, bu kvadratın tərəfi nə qədərdi? 6 kök 2. Xariciyə çəkilmiş çevrənin radiusunu tapın. Xariciyə çəkilmiş çevrənin radiusu kvadratın diaqonalının yarısıdır. Eee, buna görə də kvadratın diaqonalını tapıram. Kvadratın diaqonalı a kökdə 2 düsturu ilə tapılır. 6 kökdə 2-nin kökdə 2 misli eləcək 12. Və xariciyə çəkilmiş çevrənin radiusu diaqonalın yarısına bərabər. Dördünə baxın, diaqonalın yarısı bizim üçün çevrənin radiusudur. 2 dənə r də bu diaqnaldır həm də. Diaqnaldır, diametrdə 12-nin yarısı eləyəcək 6. Burda da cavab E variantı. Sonra indi bizə nə deyir? Verilmiş tənliyin köklərinin cəmi -2/3-ə, o varsa hasilini tapın. 2x-in kvadrat üstəgəlsin a+4 üstə vurulsun x çıxılsın, -a üstəgəlsin 3 = 0-a. Cəm neçəyə bərabərdir? -2-də 3-ə. Onda mən bunu hər tərəfini 2-yə bölürəm. Niyə? Çünki mən cəmdən hasildən danışmaq istəyirəmsə, çevrilmiş kvadrat tənliyə gətirməliyəm bunu. <coughs> E, burada əgər mənfini qarşıya da yazdımsa, bu birinin işarəsi dəyişməlidir. Bərabərdir 0-a. İndi baxın. Cəm neçəyə bərabərdir? A + 4 / 2. Əslində bunun əksi bərabərdir neçəyə mənfi -2/3-ə. Mənfiləri tulladım, hər tərəfə mənfi vurdum, 2-ləri də attım. A + 4 = neçə 3-ə? A deməli -1 imiş. Bizə onun da hasili istir, hasil də budur. Mənfi a üstə -3/2. Mənfi 1-i yerinə qoyanda mənfi -1 - 3 elədi -4, 2-yə böldüm mənfi -2 və əksid eləcəm müsbət 2. Deməli köklər hasilimiz müsbət 2-yə bərabərdir. Əmil e, 72 santimetr uzunluğundakı ipin bir ucundan başlayırıq. Uzunluğunun 12-də 7 hissəsini sarı ilə, digər ucundan başlayırıq. Uzunluğunun 9-da 5 hissəsini mavi rəngdə boyamışdır. Rəngləmə nəticəsində ipin həm sarı, həm mavi rəngdə boyanan hissəsi yaşıl rəngə olmuşdur. Yaşıl rəngdə olan hissəsinin uzunluğunu istəyirik. Bax buranı istəyirik bizə. Gəlin əvvəlcə 72-nin 12-də 7 hissəsini tapaq. Bunlar getdi. 6 7-yə vurdum 42. Deməli, sarı hissəmiz nə qədərdi? 42. Yerdə nə qədər qaldı? E, 42 72-dən 42 çıxanda 30 qaldı. İndi bizə deyir ki, 9-da 5 hissəsi mavi rəngdə boyuyub 72-nin 9-da 5-ini tapıram. Bu da eləcə 40. Deməli, mavi nə qədərdi? 40dur. 40dan 30 çıxanda nə qədər qalır? 10. Deməli, yaşıl hissəyə 10 smdir. Burada düzgün cavab E variantı olacaq. 15-ci sual. <laughs> Deməli, 2 dənə paralel düz xətt verilib, A və B, BC parçası hansı ki bu? ABK-nın tən böləndidir. Tən bölən bucağı yarıya bölürdü. Bu bucaq bir-birinə bərabər götürülür. Yəni bu alfadırsa bu da alfadır. Bizə deyir ki, BCD-ni tap. BCD. Bu bucağı tapmaq tələb olunur. Bunun üçün nə edəcəm? Eee, bir dəqiqə. ABK bu əgər 36 dərəcədirsə daxili bucaqların cəmi bu əgər 36-dırsa, bu bucaq nə qədər olacaq? 180-dan çıxıram 36-nı, çünki daxili bucaqların cəmi bərabərdir. Yerdə qaldı 144 dərəcə. Yar-yarı bölürəm, çünki tənbevənin onu yarı bölüb. 72 bura, 72 bura. Sonra <coughs> deməli bu 72-dirsə, burada 72, 72-nə qonşu bucaq 108 dərəcə. Qonşu bucaqların cəmi də nə qədərdir? E, 180 dərəcədir. 16-cı sual məhlul məsələsinə aiddir. 200 qram 45 faizli duz məhluluna 30 faizli 100 qram məhlulun yarısı əlavə edilmişdir. Alınan məhlulun duzulluq faizini tapın. Əgər məhlulun yarısı əlavə olunubsa Yenidə bu 30 faizli sadəcə 50 qram məhlul əlavə olunub. Deməli 100 yox, 50 qram əlavə olunub, amma yenə eyni faizlədir. Deməli bu, biz burada nə edirik? 200-in 45 faizini tapıram. 200-i vururam 45-ə, bölürəm 100-ə. Elədiyin nə qədər? 90 qram. Sonra 50-nin 30 faizini tapıram. 15. Alınan məhlulun düzülük faizini istəyirsə, məhlulun qatılığı bərabərdir: maddə bölünsün məhlul vurulsun 100-ə. Uşaqlar, əgər bu video e, məhlul məsələlərinə çətinlik çəkirsizsə, e, yeni izah elədiyim videonu, məhlullar məsələsinə aid videoya baxarsınız. Dərs zamanı izah olunub. Ə bir çox məsələlər üzrə izahatlar vermişəm. Əgər çətinliyiniz varsa, o videodan bəhrələ bilərsiniz. Deməli, maddəmiz nə qədərdir? 15 və 90 maddələri bölürəm məhlullara. Yəni maddələrim 90-nı 15-i toplayıram, bölürəm məhlulların miqdarına. İki yüz elliyə vururam 100-ə. Bu da nə qədər eləyəcək? 90-ın üstünə 15 gələndə 105 bölünsün. Bunla bu getdi. 25 qaldı. Vurulsun 10 da var hələ. <coughs> onda bu 0-dır. Cavab olacaq nə qədər? 42%dir. Deməli düzgün cavab E variantıdır.

İntervallar üsulundan həll edək. Bu olacaq -3, bu da olacaq 0. -3 hər ikisini alır. İndi gəlin işarələri təyin edək. 0-dan böyük qiymətlər götürəm. Məsələn 2, 3 bir götürəndə müsbət qiymətlər alır. 0 ilə -3 arasında, məsələn -1 götürəndə bu mənfi, bu müsbət elə mənfidir. -5 mənfi götürəndə mənfi müsbət deməli mənfidir. Deməli bizim üçün lazımdı kiçik bərabərlik hissəmiz mənfi sonsuzluqdan sıfıra. Çünki 3 bura daxildir deyə birbaşa yazırıq. Əgər daxil olmasaydı yazacağım mənfi sonsluğa, -3-ə, -3-dən sıfıra. Daxil olduğu üçün birbaşa mənfi sonsuzluqdan sıfır yazırıq. Burda da düzgün cavab D variantıdır. Sadə sualdı bu. Deməli y/1 ədədi 9-a tam bölünürsə. Əgər ədəd 9-a tam bölünürsə, onun rəqəmlər cəmi 9-a bölünür. Deməli, y-nin yerinə neçə yazsam bu ədəd 9-a tam bölünər? 8 yazsam. Verilmiş ifadənin 9-a bölünməsindən qalığını tapın. 8-i gətirib yerinə qoyuram. y^2 + 2y = 6. = 8^2 + 2*8/6 8-in kvadratı 64, 16 və 6. Bu da eləyəcək. Bunların cəmi 80 üstünə də 6 gələndə 86. 86-nı artıq biz 9-a bölək. 9 dəfə qalıq isə 5-ə bərabərdir. B variantı. 19-cu sual BD = DY-yə, o da = DS-yə. Yəni bunların hamısı bir-birinə bərabərdir. AB y bucağımız 45 25-dir. Bunu istəyir. Bunu deyir. Gəlin bunu kənarda çəkək. Deməli bu 45-dir. Bura verilib 25-dir. B, Y, C. Bunlar bir-birinə bəra, yox, bu yox. Burdan bir dənə düz xətt çəkib bunlar bərabərdir. Bu səf düşdü, bu da buna. Bu x-əsdir. Başqa heç nə yoxdur. Bu da olsun A. İndi baxın. Əgər bu bucaq alfa, əgər bərabər yanlıdsa, oturacağı bitiş bucaqlar bərabər olmalıdır. B-yi bitişliklər alfa alfa bərabərdilər. Onda bunun bu əgər alfa alfadsa, buna nə qədər qalır? Bax bu bucaq olur 2 alfa. Bu da çünki 180 dərəcə - 2 alfadır. Bura 2 alfa dısa, onda bunların cəmi 180 - 2 alfa olacaq. Yar-yar bölürəm çünki bərabərdir. Bura qaldı nə qədər? 90 - alfa. Bura da oldu 90 - alfa. Deməli bu bucaq əslində düz bucaq oldu. Bunların cəmi. Burada bir dənə düz bucaq var imiş. Sonra indi baxın. İfadə elədik artıq. Bu 90 - alfa, bu da 90 - alfadır. Nə verir bizə? Deməli, eee 45 dərəcədir. 25 + alfa 90 - alfa. Gəl bunları cəmləyək. 45 + 25 + alfa + 90 - alfa = x. Bərabərdir 180 dərəcəyə. Oy, heç görünmürmüş ki. İndi baxın burada. 45/20. Baxın niyə belə? Bir də izah edirəm. Burada verilənlərə görə bunu alfa götürdüm. Baxın bu bərabər yanlı üçbucaqdır. Bu alfa dursa, bu da alfa oldu. Bərabər yanlı daxil oturacağı üçün bucaqlar bərabər olmalıdır. Onda digər bucaq 180 - 2 alfa qaldı. Onda onun qonşu bucağı 2 alfadır. Sonra Bu, bu üçbucaq da bərabər yanlıdır. Bu 2 alfadsa, bu bucaqların cəmi 180 - 2 alfadır. Bərabər bölürəm 90 - alfa buna qalır 90 - alfa buna. Və bu burdan isə üçbucağa tamamlayıram. Bax bu üçbucaqda mən görürəm ki 45 dərəcə var. Bu bucaq 25 + alfadır. Bu da 90 - alfa / x. Bu üçünün cəmi 180 dərəcə olmalıdır. Alfalar bir-birini aparır. 25 ilə 45-i topladım. Çətin getdik. İndi bunu yazım, digər asan yol deyəcəm. Bunların cəmi neçə elədi? 70 + 90 = 160 + x = 180. Deməli x-ımız 20 dərəcə. Digər üsul. Baxın, bunu burdan çəkirik. Bura neçə verib? 45. Bura nə qədərdi? 25. Bax bu hissəni biz az çıxar çəkdim bu kənarda. Bu 90 aldım da, düzdür? 90 dərəcə idi bu. Bu nə qədərdi? X'dır. Biz də belə bir qayda bilirik ki, belə haçalı üçbucaq olanda və bu bucaq 90 bərabərdir digər üç tərəf künclərdəki bucaqların cəminə. 25 + 45 + x. Burdan da x-i yenə də 20 dərəcə tapacağıq. Deməli düzgün cavab x-umuz 20 dərəcədir. Yəni D variantı. Sonra xaricdən toxunan çevrələrin mərkəzləri arasındakı məsafə 24 sm-dir. Əgər çevrələr xaricdən toxunursa, onların mərkəzləri arasındakı məsafə elə radiuslarının cəminə bərabərdir. Bu məsafə nə qədərdir? 24. Bizə deyir ki, mərkəzlər radiusların fərqi isə 10 santimetrdir. Sistem tənliklə həll edirəm. 2R = 34-ə, R də bərabərdir 17-yə. Bu Böy, kiçik, R, böyük çevrənin radiusunu istəyir. Digəri isə 7 olacaq. Burada da düzgün cavab elə böyüyü istədiyi üçün 17-yə bərabərdir. Sonra Yirmi birinci sual. Paralelqrama aid sualdır. İti bucağı 45 dərəcə olan ABCD paralelqramında AB 8√2-dir. Bax bura 8√2 olsun. AKD üçbucağı 24-dür. Baxın bu üçbucağın sahəsi 24-dür. BC-nin uzunluğunu tapaq. Və bucağımız da 45 dərəcədir. İndi gəlin sahə düsturlarını yazaq. Mən bilirəm ki, paraleqramın sahəsi a vursun h-a bərabərdir. Bir də bucağa görə ab sinus alfa bərabərdir. İki dənə tərəfi, məsələn, bu a, bu b olsun, onların hasilinin sinusuna və ya tərəf bu tərəfə çəkilən hündürliyə. İndi gəlin üçbucağın sahəsini tapaq. Bunun üçün mən bu üçbucağın nəyin çəkməliyəm? Hündürliyini. Üçbucağın sahəsi S3 bucaq bərabərdir 2/1 AD tərəfi, A, gəlin buna bir dənə AD deyək, buna isə bu tərəfə də B deyək. Bu tərəfim A-dır. A-nı vuracam nəyə? HA bərabər eləyəcəm neçiyə? 24-ə. Çünki onun sahəsi var. Burdan da A-nı taparam, AH-ı taparam. Daha doğrusu 24-ü 2-yə vurduq 48. Biz elə bunu bayaq qeyd eləmişdik axı. AH nəyə bərabərdir? poligramın sahəsi deməkdir. Deməli bizim üçün poligram sahəsi 48 imiş. Onda digər sahə düsturuna görə o da 48 olacaq. A-nın qiyməti B-nin qiyməti olsun. B-nin qiyməti 8√2 verilib artıq. Gətirək yerinə yazaq. Sahəmiz 48-dir. Bərabərdir. B-nin yerinə 8√2. A-nı bilmirəm. sinus 45 yazıram sin 45-in qiyməti 2də kök 2-dir. 48 = 8 kök 2 vurulsun a 2də kök 2. Kök 2-lərin hasil 2, 2 eləyir. 2-nə getdi. 48-i də 8-ə böləndə a-nın qiyməti olacaq 6. Deməli cavab D variantıdır. Kəsik digər suala. 30 22. A-nın B-yə nisbəti bərabərdir 4-ün 3-ə a üstəgəlsin 2b bölünsün 2a çıxılsın b-yə. Bunun üçün nə edirəm? A'mız olsun, bir yanlarına bir dənə k yazıram. A'mız olacaq 3k, b'miz olacaq 4k. Gətirirsiniz yerinə qoyursunuz. Və ya k-nı k-ya 1 bölürəm nisbətdirsə ümumiyyətlə k-ya 1 verə bilərsiniz. Onda a-ya 3, b-ya 4 yaza bilərəm. A'nın 3 qiymət, 3 üstəgəlsin b-yə 4 qoydum. 2 dəfə 4 8 bölünsün 2 dəfə 4, 2 dəfə 3, 6 çıxılsın 4. 2 də 11 cavab 5.5, yəni E variant. Ən əkob n bölünsün 21 bərabərli 21 olarsa, n-in ala biləcəyi qiymətlərin nədədə ortasını tapın. Əvvəlcə mən bilirəm ki, iki ədədin əkobu nə zaman həm n ədədlərindən birinə bərabərdir. O zaman ki, əküb onlardan həmişə böyüyünə bərabər olmalıdır. Deməli n 21-dən kiçikdir. N deməli 21-in böləni olmalıdır. 1, 3, 7 və 21-in elə özü. Bunların cəmi olacaq 4 11 gələndə 32. Ədədin ortasını istəyirsə 32-ni böləcəm 4-ə. Niyə sayına? Təbii ki 8. Digər sual. Bu sual topluda da var. Bunu mən müxtəsər formula düsturundan yazacam. 2022 - 2 2020-nin yerinə. 2022 + 2 - 2022-nin kvadratı + 29 = kökün altında. İndi baxın. Kvadratlar fərqlidir də. 1-in kvadrat kvadrat. kvadratı - 2-nin 2022 kvadratı. 2022-nin kvadratı - 4 - 2022-nin kvadratı / 29. Bunlar gedəcək. 25. 29-dan da 24 çıxanda 25 kök aldım 5. Deməli düzgün cavab 5-dir. 25-ci sual. Verilmiş ifadənin qiymətini tapın. Biz bilirik ki, moduldan nə zaman özü çıxar? Əgər modulun qiyməti müsbətdirsə özü, mənfidirsə ikisi. Bu işarəsini təyin edirəm. Kvadratə yüksəldirəm. Bunun kvadratı eləyəcək 12. 2-nin kvadratını nə ça vurdum? 12. 3-ün kvadratı eləyəcək 9. Deməli bu müsbətdir. 5-in kvadratı 25, kökdə 12-nin kvadratı 12. 25-dən 12 yenədə müsbətdir. Onda yazıram 2 kökdə 3 - 3 İstəgənsin. 5 - kökdə 12. Bunlar bir-birini silah elədi. Cavab -3-dən 5i topləndə cavab beləcək 2. Verilmiş m ədədinin tam bölənlərinin sayını tapın. Bunun üçün m-i vuruqlara ayırmalıyam. 12-nin vuruqları 2-nin kvadratı vurulsun 3-dür. Kvadrat olduğu üçün və ötxəzəni kvadratı 45-in yerinə 9 * 5, 3-ün kvadratı vurulsun 5-ə. Bu da bərabərdir 2^4 3^2 vurulsun 3^2 vurulsun 5 bərabərdir 2^4 3^4 üstlər toplandı eynilərdi 5 də qaldı yerində Natural böl ümumiyyətlə tam bölünlərin sayını tapmaq üçün natural bölününlərin sayını 2-yə vurmaq lazımdır. Yəni natural bölünlərin sayı necə tapılır? Qüvvətlərin üzərinə 1 əlavə edirik. 4 4 1 də 4-ün üstünə 1 gəlirəm. 1 4-ün üstünə 1 gəlirəm və 1-in üstünə 1 gəlirəm. 5 5 25 2-yə vurdum, elədi 50. Tam bölənlərin sayı isə natural bölənlərin sayının 2-yə vurulmasıdır. 50-ni 2-yə vurduqda cavab elədi 100. Sonra keçdik növbəti suala. Bu çox asan bir sualdır. Deməli verilmiş sıranın ədədi ortasını gəlin əvvəlcə tapaq. Bütün sıralara aidddir. 2, 7, 12, 8, 6. Bunların cəmi neçə eləcək? 9, 21, 29, 35. Ədədlərin cəmini neçə bölərəm? Gəlin burada yazaq. 1-ci. Ədədləri topladım 35, böldüm sayına 5. Cavab elədi 7. Deməli ədədi orta nəyə bərabərdir? Elə 7-yə dikər suala baxıram. Verilmiş e, burada həm də ən böyük fərqlər var. Ədədi orta, ədədi orta. Ən böyük fərq, ən böyük fərq 8. Baxaq, ən böyük ədədlə ən kiçiyənin fərqidir. Burada 12-12-dən 2 çıxsam 10 eləyəcək. Olmaz. Sonra. Deməli, burada ən böyük fərq nə qədərdir? 6 ən böyük ədədim 11-dir. 11-dən 1 çıxanda 9 eləyəcək. Deməli E variantı 2-yə gedir. Sonra ən böyük fərq 8 11 bu da 4. 12 4 8 eləyir. 3-ə də hələ ki B variantı gedəcək. İndi davam eləyirəm. Ədədin ortasını tapdıq. İndi keçək digərinə də ortası. 3, 10, 6, 1, 5. Bunları toplayanda 13, 19, 20, 25. 25-i bölürəm bu ədədlərin sayına, bərabərdir 5-ə. Deməli ədədin ortası 5-dir. 2-dən D variantı. Sonra 3-cüdə. 11, 4, 15 üstünə gələndə 27 34 40. 40-ı bölürəm. Bu ədədlərin sayına cavab belədir 8. Deməli, ədədin orta 8-dir. B və C. Deməli, düzgün cavab 1-də A, 2-də 7, 3-də isə B C-dir. Keçdik situasiyalara. Nəhayət. Situasiyalar bir az qarışıqlıq var. Deməli, eni 15 metr uzunluğunda, 30 uzunluğu isə 30 metr olan iki yaşayış binalarından birində olan mənzillərin sayı, digərində olan mənzillərin sayının 70%-ni təşkil edir. Binaların hər mərtəbəsinin hündürlüyü 4 metr olarsa, 5 dənə də mənzil var hər bin mərtəbədə. İndi üç bir sual, birinci sual. 2 binada birlikdə 85 mənzil olarsa hər binanın hündürlüyünü tapın. Əgər 2 binada 85 mənzil varsa, deməli bizə deyildi ki, bir mənzilləri sayı digərindən 70%-dir. Yəni birindəki mənzillərin sayı birinci bina, ikinci bina. Ta ki birincidə x dənə, o birində 0.7x olacaq 70%. Bunların cəmi eləyir 85. 1.7x-ımız eləcək 85, x olacaq nə qədər? 50. 50 dənə nə var? E, mənzil var. 50-nin deməli birinci də 50, 50-nin 70%-i isə 35. Birinci binada 50 mənzil, ikinci binada isə 35 mənzil var. Nə deyir? Binaların hər mərtəbəsinin hündürlüyü 4 metrdir. O 15 mənzildən ibarətdir. Deməli Ə hər binada 5 mənzil var. 50 dənə mənzili 5-5 olmaqla neçə mərtəbəyə bölmək olar? 1-ci binada 50 böl 5 dənə mənzil var. Yəni 10 dənə mərtəbə var. Təbə. Düzdürmü? 2-ci binada 35 böl 5 dənə 7 mərtəbə var. Bunlar bizə lazım olacaq. Mərtəbə. Və bizə deyir ki, hər mərtəbəsinin hündürlüyü 4 metrdir. İndi hər binanın hündürlüyünü istir. 10 mərtəbə hərəsi 4 metrdən eləyəcək 40 metr. Deməli, birinci bina 40 metrdir. İkinci bina 7 vurd 4, 7 vurd 4 = 28 metrdir. Bu da ikinci binadır. Keçək növbəti suala. Deməli, Podratçı şirkət binaların iki yan və ön tərəfini rəngləmək üçün 104280 manat vəsaitin lazım olduğunu bildirir. Binanın ön tərəfinin hər mərtəbəsində hər birinin sahəsi 3 kvadrat metr olan 10 pəncərə var. Yan tərəflərdə pəncərə yoxdur. Giriş qapı sahələri rənglənen sahə daxildir. Şirkət hər kvadrat metr üçün nə qədər ödəniş tələb edir? yəni belə eləyək. Daha yaxşı aydın olsun deyə mən götürürəm, bunu çəkirəm. Ta ki bu mənim birinci binamdır. Birinci binamda hər mərtəbəsindən n neçə dənə dedik? 10 dənə mərtəbəsi var. Ki 3. Məsələn də mən özüm xəttə dedim 10 mərtəbə. Vitamin on mərtəbəsi var. Düzümü? Mərtəbələrin hər biri 4.4 metrdir. İndi bizə deyir 5 mənzil var. 1 mənzil, 2 mənzil, 3, 4, 5 olsun. 1 2 3 4 5. İndi hər mə mərtəbədəki, daha doğrusu hər e, bizə nə deyir? Hər mərtəbəsində hər birinə sahib 3 kvadrat olan 10 dənə pəncərə var. Tutaq ki, bu mənzilin 2 dənə pəncərəsi var. Onda 2 dənə pəncərəsi var. 2 dənə, 2 dənə, 2 dənə. Hamsının 2 dənə pəncərəsi. Oldu 10 dənə pəncərə. Hər pəncərə 3 kvadrat metr sahəni əhatə edir. Deməli, birinci mərtəbədə 30 kvadrat sahəni, 30 kvadrat metri metr kvadratı rənglənməyəcəklər. Çünki o hissə pəncərəyə dağılıb. Pəncərəni rənglənməyəcəklər ki. Yerdə qalmışını rəngləyəcəklər. Deməli bu 30 -dur. Hər mərtəbədə 30 30 30 30. 10 dənə 30 olduğu üçün 10 * 30 ön tərəfdə 300 kvadrat metr rənglənmiş. Düzdür? Kilometr yazmışam. Kvadrat metri rənglənməyəcəklər. Oldumu? İndi gəlin ön tərəfin əvvəlcə bir sahəsini tapaq, sonra ondan çıxaq o 300-ü. Ön tərəfin enini, uzunluğunu, hündürlüyünə vuram. Və bu nə qədər tapmışdım bayaq? 40 metr düzümü? Bura nə qədərdir? Bura mənim uzunluğumdur, 30 metrdir. 30-u 40-a vuranda eləyəcək 1200. Deməli 1200 kvadrat metrdən ön tərəfdə birinci binadan gedirələr. 1200-dən çıxaq 300-ü. 900-ünə 900 kvadrat metrini rəngləyəcəklər. Birinci binanın ön tərəfidir bu hələ. Ni gəlin yan tərəfi tapaq. Yan tərəfdə en və uzunluq var, hündürlük var. Yan nə qədərdir? 15 metr verib də enini. 15-i vuracam 40-a. 40 metr də axı. Yazıram. 15 vurulsun 40 bərabərdir 600 metr. Bu da nədir mənim üçün yan. 2 dənə yan olduğu üçün 600-i 2-yə vuranda 1200 Deməli, 1200 və 900-dür. 1-ci binada cəmi 2100 kvadrat metr sahə rənglənməlidir. Keçək digər binaya. 2-ci bina. Biz tapdıq ki, bayaq 2-ci binanın hündürlüyü nə qədərdi? 28 metr. Gəlin belə yazaq. Eynisini çəkirəm, rahat olsun. Bu ümumi 28 metr tapmışdıq. Hər neçə mərtəbə idi bu? 7 mərtəbədir. 4 5 6 7. 7 mərtəbədir. Hər mərtəbəsində 2 dənə pəncərə, 10 dənə pəncərə. 2 3 4 5 6 7 8 9 10. Bu pəncərə bu səhv çəkmişəm. Hər əlsinin kvadrat metri 3'dür. 3-ü vururam ona 30 kvadrat. 7 mərtəbədir, hərəsində 30-unu rəngləmirik. 7 x 30 210 eləyəcək. 210 kvadrat metr rənglənmir. Gəlin ön tərəfin əlavəcə bir sahəsini tapaq. 28-i vururam. Buranın metrəsi 30 metrdir uzunluğu. 28-i vururam 30-a. Nə qədər eləyəcək? 840 kvadrat metr. Bundan da çıxıram rənglənməyən hissəni. 210 yerdə qaldı 630 kvadrat metrini neyniyəcəklər? Ön tərəfdə rəngləyəcəklər. İndi gəlin yan tərəfi tapaq. Yan tərəfin bu hissəsi 15 metrdir, hündürlüyü nə qədər deyim 28 metr. 15-i yanda. 15-i vururam 28-ə. Nə qədər olacaq? 15-i 28-ə vuranda alınçı də vurmaq lazımdır. Bir dəqiqə. 15 vur 28. 4 15 vur 28 40 12 0 2. 8 də 13. 420. 420 kvadrat metr. Bunu da 2-yə vuranda, çünki 2 dənə yan tərəf. 420-ni 2-yə vuranda 840. 840 + 630. Bu ikisinin də cəmi bizə verəcək nə qədər? 07470 kvadrat metr. Deməli, birinci binada tapdıq ki, 2100 kvadrat metr, ikinci binada isə 1470-i. Bunları cəmləyək. 2100-dən topluyuram 1470-i. 0 7 5 3 3570 kvadrat metr. Bu sahəni rəngləmək lazımdır və bizə də deyir ki, bu qədər 14280 manat pul vəsait ayrılıb. Hər kvadrat metrin nə qədər pul ödəməlidirlər? Ona görə 14280-i bölək 30 3570-ə dəyəcək 4 dəfə. Deməli 4 manat pul ödəməlidirlər. Hər kvadrat metrəsinə görə bunu bir rə yenə göstərirəm. Biraz uzun hesablamadı, amma bucür həll olunur. Keçdik sigar sonuncu suala. Hər binadakı mənzillər birdən başlayaraq nömrələnib. Neçələ mənzil var ki? 85 dənə mənzil. 1-ci binada 50, 2-ci də nə qədərdi? 35 dənə. Təsadüfi seçilmiş bir mənzilin nömrəsinin 3-ə bölünən ədəd olması ehtimalını tapın. Yəqin ki, burada ümumidən gedir söhbət. Ona görə 50-də, 50 ədədinin içərisində 3-ə bölünən ədədlərin sayı 50-ni 3-ə böləndə 16 ədəd. 35-də 35-dən 35-ə qədər ədədlərin içində 3-ə bölünənlər 11 ədəddir. Deməli 85 əlverişli hallarımızın sayıdır. 85 dənə burada nömrə var. Bunların 27-si nədir? 3 Üç rəqəm 3-ə bölünən ədəddir. Bunlardan hər hansı birini seçməkləri bizim üçün nə olacaq? Əlverişli hal olacaq. Hadisənin ehtimalıdır bu qədər. Və salam uşaqlar. Növbəti e, sınaqlarda görüşərik. Sağ olun.